Görəcək günlərimiz varmış, əziz tamaşaçılar. Atalıq məzuniyyəti də veriləcəkmiş. Analıq məzuniyyəti verilir daha. Analığa niyə məzuniyyət verilirdi qadınlara? Uşaq doğuşu vardı, ona hazırlaşırdı. Bəs bu kişilərə niyə atalıq məzuniyyəti veriləcək? Xəbər var. Ödənişli atalıq məzuniyyətinin verilməsi qanunvericiliyə daxil edilir. Kural.com Xəzər TV-yə istinadən xəbər verir ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi Xidmətinin mətbuat xidməti Aynur Osmanqızı atalıq məzuniyyətinin verilməsi qaydalarından danışıb. Həyat yoldaşı doğuşa və hamiləliyə görə məzuniyyətdə olan şəxslər doğum ərəfəsində ananın doğuş üçün müraciət etdiyi xəstəxanadan arayış ala biləcəklər. Həmin tibbi arayışı iş yerinə təqdim edəcəklər. Sözü gedən arayış əsasında iş yeri ata namizədlərinə 14 gün ödənişli məzuniyyət verəcək. Aynur xanım deyib ki, məzuniyyət hüququndan istifadə edən atanın məzuniyyət pulu isə standart qaydada ödəniləcək deyə bildirib. Aynur Osmanqızı əlavə edib ki, bu bir uşaq üçün nəzərdə tutulmur. Hər bir övlad üçün atalıq namizədi bu hüquqdan istifadə edəcək. Güc doğana düşər deyiblər. İndi deməli o atalar sözündə dəyişmək lazımdır ki, güc həm də doğanın ərinə düşər.